Kızıl Sibisi. Azərbaycanda taxıl zəmilərinin 49,1%-ində biçin başa çatıb. İyunun 24-dünə olan operativ məlumata görə 496.412 hektar biçilmiş sahədən 1,5 milyon tondan çox məhsul yığılıb. Hazırda taxıl üzrə orta məhsuldarlıq hər hektardan 31,6 sentner təşkil edir. Bilirsiniz ki, bu il ölkədə 370 min hektara yaxın sahədə arpa əkilmişdi və arpa üzrə biçin göstəricisi hazırda 80%-ə çatır. Təxminən 290 min hektar sahədə biçin yekunlaşıb. Qalan 80 min hektar sahədə isə biçinin yaxın günlərdə yekunlaşacağını gözləyirik. Bu qalmış sahələr əsasən biçinə yeni start verilmiş Dağətəyi rayonlardır və Aran rayonlarında bəzi kiçik sahələrdir. Arpa üzrə orta məhsuldarlıq hazırda 30,4 sentnerə çatıbdır və 880 min ton arpa sahələrdən yığılıbdır. Buğda sahələrində də biçim prosesi sürətlə davam edir. Ölkə üzrə 641 min hektar buğda sahəsinin 206 min hektarında biçin yekunlaşıb. Sahələrdən 686,7 min ton buğda yığılıb. Buğda üzrə orta məhsuldarlıq hazırda 33,2 sentner təşkil edir. Biçim prosesinə 1694 kombayn cəlb olunubdur. Bunlardan 592-si biçin gedən rayonlarda Agrolizing Açıq Səhmdar Cəmiyyətinin rayon bölmələrinin kombaynlarıdır. Və hazırda biçin getməyən dağlıq ərazilərdən və biçin prosesi başa çatmış Aran bölgələrindən aktiv biçin zonasına Agrolizing tərəfindən 183 əlavə kombayn dislokasiya olunubdur və biçin prosesində eyni zamanda 919 şəxsi mülkiyyətdə olan, yəni fiziki və hüquqi şəxslərin mülkiyyətində olan kombaynlar iştirak edir. Biçin prosesi nəzərdə tutduğumuz qrafikin üzərində sürətlə gedir və hesab edirik ki, bu templə davam etsək və hava şəraiti imkan versə, bu ildə ötən il olduğu kimi biçini vaxtından əvvəl və itkisiz tam şəkildə başa çatdıracaq. Qeyd edək ki, bu il Azərbaycanda 1 milyon hektardan çox sahədə payızlıq taxıl əkilib, biçin davam edir.